Gündüz Ayxan müəllim keçmiş oldu. Evdə oynayırdıq, istəyirdik ki, xal qazanaq. Rəqibin gücü bəlli idi, onlar üçün bir final oyunu kimi idi. Bilirdik ki, bu oyuna son şansları kimi baxırlar. İkinci isə daha yaxşı oynadıq. Düzdür, birinci isə qol epizodları çox olmadı, amma təəssüf ki, yenə standart vəziyyət və birinci qolda biraz anlaşmazlıq oldu. Amma buna baxmayaraq, uşaqlar vuruşdular, çalışdılar. Əlbəttə, qol epizodları oldu birinci hissədə. Bəlkə də o qollar olsaydı, oyun başqa cür olardı. Əlbəttə, son oyunumuz qalıb Fransa ilə, ona hazırlaşacağıq. Bu qədər. Bugün bəzi futbolçular debüt etdi. İlk dəfə olaraq milli komandanın heyətinə çıxış elədilər. Rüfət Abdullazadə, Rüfət Abbasov və Aydın Bayramovun da ilk oyunu idi. Siz necə dəyərləndirirsiniz? Fikirləriniz nədir onların ilk oyunu barədə? Əlbəttə, biz bugün qazanırıq. Bugün heyətimizə baxsaq, çox gənc heyətimiz var. Bugün Rüfətin, Xəyalın oyunu həqiqətən çox yaxşı mənada gələcəyimiz üçün bizə inam verdi. Rüfətin debüt eləməsi, Aydının qapıda durması. Yəni, ümumən, lazımdır. Yəni, bu futbolçular da lazımdır. Biz istəyirik ki, millinin heyəti geniş olsun, seçim çox olsun. Bu futbolçular da bugün şans düşmüşdü. Əlbəttə, itkilərimiz də var idi. Amma bu itkilərdən bu futbolçular qazandıq. Təşəkkür edirəm Ayxan müəllim. Uğurlar növbəti oyunlar sizə. Bizdən bu qədər. Gündüz